Salam. Layihə ilə əlaqə var sistem, Guru, Markets. Şirkət haqqında ümumi məlumatlardan başlayaq. Hər bir göstəriciyə biraz daha ətraflı baxaq. Lazım gələrsə fasilə verə bilərsiniz. Şirkətin bütün göstəricilərini daha yaxından öyrənə bilərsiniz. Biz sizinlə şirkətin cari fundamental göstəricilərini təhlil edəcəyik. Inspire Medical Systems Inc. ticker, ONSP. Bu icmal 28 iyun 2025-ci il tarifinə olan məlumatlardan istifadə etməklə yaradılmışdır. Təsnifatına görə Guru Markets şirkət Inspire Medical Systems alt kateqoriyaya aiddir. Therapeutic Medical Equipment qiymətləndirmədə 43 şirkət iştirak edir. Verilən qərarları videonun sonunda nəzərdən keçirəcəyik. Sözü gedən şirkət üçün ümumi xal aşağıdakı kimidir, 10 baldan 8 bal. Alt kateqoriya üzrə orta nəticə 2,5 baldır. Çox geniş baxsanız, bütövlükdə ABŞ birjası çərçivəsində. Bütövlükdə bütün fond bazarı üzrə orta xalın 1,8 bal olduğunu görə bilərik. Şirkət üçün 8 bala qarşı Inspire Medical Systems Inc. Şirkətin səhmlərinin qiymətinin dinamikasının müqayisəsi Inspire Medical Systems və alt kateqoriyalı şirkətlər. Son 12 ayda şirkətin səhmlərini görə bilərik Inspire Medical Systems Inc. mənfi 5% dəyişiklik göstərdi. 2% alt kateqoriyasında qiymət dəyişikliklərinə qarşı. Şirkətin bazar kapitallaşması Inspire Medical Systems Inc. 3,9 milyard dollar təşkil edir. Alt kateqoriyanın bazar kapitallaşması isə 66 milyard dollardır. Şirkətin balans dəyəri 0,63 milyard dollardır. Alt kateqoriyanın balans kapitallaşması isə 9 milyard dollardır. Birja səhmlərini və balans kapitallaşmasını müqayisə etdikdə aşağıdakıları görürük. İşğal olunmuş pay Inspire Medical Systems alt kateqoriyada isə birjanın kapitallaşmasının qiymətləndirilməsi %5,882 təşkil edir. Balans dəyəri 7,191% təşkil edir. Alt kateqoriyada təşkilatın bazar və balans dəyərindəki payının qiymətləndirilməsi, yaxşı, 1 bal. Şirkətin borcları 0,32 milyard dollar təşkil edir. Borcun balans dəyərinə nisbəti şirkətin kapitalının 5%-ni təşkil edir. Şirkətin maliyyə öhdəlikləri səviyyəsinin qiymətləndirilməsi, çox yaxşı, 2 bal. Şirkətin bazar dəyərinin mənfəətə nisbəti 58,7-dir. 425, 2 alt kateqoriyasında orta qiymətlə. Alt kateqoriyadakı təşkilatlarla müqayisədə şirkətin birja dəyərinin mənfəətə nisbətinin qiymətləndirilməsi, çox yaxşı, 2 bal. Son 12 ayda mənfəət 66 milyon dollar olub. Növbəti 12 ay üçün gələcək qazancın 95 milyon dollar olacağı gözlənilir. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə proqnozlaşdırılan gələcək mənfəət göstəricisinin qiymətləndirilməsi, yaxşı, 0,5 bal. Şirkətin dəyərinin gəlirə nisbəti 4,6-dır. Alt kateqoriya üçün orta qiymət 5,6-dır. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə şirkətin birja dəyərinin gəlirə nisbətinin qiymətləndirilməsi, yaxşı, 0,5 bal. Son 12 ayda gəlir 840 milyon dollar olub. Növbəti 12 ay üçün proqnoz gəlir ilkin olaraq 1,90 milyon dollardır. Gözlənilən gələcək gəlirin göstəricilərinin alt kateqoriyadakı göstəricilərlə müqayisədə qiymətləndirilməsi, yaxşı, 0,5 bal. Satış marjası 7,9%, alt kateqoriya üzrə orta hesabla 1,3% təşkil edir. Alt kateqoriya göstəriciləri ilə müqayisədə satış gəlirliliyinin qiymətləndirilməsi, yaxşı, 0,5 bal. Alt kateqoriyada kadrların sayına görə şirkətin payı 3,854% təşkil edir.
Bu, bazar kapitallaşma payından 53% azdır. Şirkətin bir işçisinə düşən kapitalın məbləği $3.134.000 və alt kateqoriya üçün $2.053.000. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə şirkətin bir işçiyə düşən bazar kapitalının qiymətləndirilməsi keçərli 0 bal. Şirkətin bir işçiyə düşən mənfəəti $53.400.000. Alt kateqoriyada orta $4.800.000. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən mənfəətin qiymətləndirilməsi yaxşı 0.5 bal. Təşkilatın bir işçiyə düşən gəliri $674.000. Alt kateqoriyada $369.000. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə bir işçiyə düşən gəlir yaxşı 0.5 bal. Qısa səhmlər %12.3 alt kateqoriya üzrə orta hesabla 4.9% təşkil edir. Texniki göstərici RASO 14 şirkət üçün %43 səviyyəsini göstərir. Inspire Medical Systems Inc. Alt kateqoriyada isə RSI səviyyəsi 14.53% təşkil edir. Şirkətin cari səhmlərinin dəyəri təxminən $132. Şirkətin səhmləri üçün konsensus qiymət hədəfi təxminən $218. Sizin üçün mövcud olan sifarişlər cədvəlinə baxaq, ona keçid bağlanmış şərhdə. Sifariş cədvəli əvvəllər müəyyən bir mövsümdə qiymətləndirmə məlumat və arayış sistemi tərəfindən qəbul edilmiş bütün qərarları ehtiva edir. Guru Markets. Sifariş cədvəlinə giriş tamamilə pulsuz və açıqdır. Bağlanmış şərhdə keçid. Şirkətin səhmlərinin qiymətləndirilməsi nəticəsində Inspire Medical Systems informasiya sistemi Guru Markets qərar qəbul edilir. 132.41 səviyyəsinə yüksələn açıq sifariş. Sövdələşmə şirkətin kifayət qədər yüksək reytinqə malik olması səbəbindən açılıb. Təşkilat AKİMin indeksli qiymətləndirmə metodu ilə qiymətləndirilmişdir. Mənfəət götürmək 178.57 səviyyəsində müəyyən edilmişdir. Stop loss 86.25 səviyyəsində müəyyən edilib. Sifarişin mənfəət götürmək və ya zərəri dayandırmaq yolu ilə bağlanmadığı halda, sonra sövdələşmə 28 iyul 2025-ci il tarixində ticarət sessiyasının sonunda avtomatik bağlanır. Və ya bu tarixdən əvvəlki son iş günündə. Ticker, PRJT satmaq üçün balans sifarişidir. Balanslaşdırma müqaviləsi ilə bağlı video bu kanalda yayımlanacaq və ya artıq yayımlanıb. Sifarişlərdən hər hansı birini bağlayarkən əsas və ya balanslaşdırıcı. İkinci sifariş faktiki qiymətə bağlanır. Bu videoya baxdığınız və yardım sistemindən istifadə etdiyiniz üçün çox sağ olun. Guru Markets.